Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 50 mənzil və fərdi ev şəhid ailələri və müharibə əlilliyi olan şəxslərə təqdim olunub. Mənzillər Abşeron, Samux, Yevlax, Biləsuvar, Masallı, Bərdə, Saatlı rayonları, Naxçıvan şəhəri də daxil olmaqla Ramana, Kürdəxanı qəsəbələrini əhatə edir. Vətən müharibəsindən sonra 4560 ümumilikdə ötən dövrdə 13360 mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlara təqdim edilib. 2023-cü il ərzində 1500 mənzil ev, mənzil və fərdi ev öz sahiblərinə təqdim ediləcəkdir. Reabilitasiya, həm yəni yaralı hərbiçilərimiz reabilitasiya, həm onların avtomobillərlə təmin olunması, həm onların məşğulluq problemləri daim diqqət mərkəzindədir.